Ermənistanda radikal müxalifət qonuşularla münasibətlərin normallaşmasına etiraz edir. Belə ki, Hayastan fraksiyasının sədri müavini İşxansaqatilyan Ermənistanın türkləşməsini iddia edib. Ölkənin türkləşməsinə qarşı mübarizə aparanlar həbs olunur deyə Saqatilyan bildirib. O, həmçinin Ermənistanda qanun pozuntularının terrorun geniş vüsət aldığını, insanların siyasi baxışlarına görə həbs edildiyini deyib. Sagatelianın sözlərinə görə bu barədə əmrlər hökumət binasından və Baş Prokurorluqdan verilir. Onlar hazırki baş nazir Nikol Paşinyanın əlində küt halətə çevrilib və onun köməyi ilə zorakılıqlar baş verir. Bütün bunlar ölkədə Nikol Paşinyanın diktatorasının bəllərar olunması üçün edilir. Bu gün Ermənistanda ölkənin türkləşməsinə və Qarabağın boşalmasına qarşı mübarizə aparan insanlar həbs olunur, deyərək Sagatelian müxalifətin mövqeyini göstərib. Ölkə okay, Nikol Paşinyanı zərk